İşləməyin vacib olması, ticarət, peşə və sənətin əhəmiyyəti. İşgüzar fəaliyyətlər, ticarət elə bir əsas və dayaqdır ki, insanın yaradılış sistemi onun üzərində qərarlaşmışdır və hər bir məxluqun qalıb həyatını davam etməsinin yeganə zaminidir. Allah öz yaratdıqlarının hər birini onların vəziyyətinə münasib olan bir vasitə ilə təchiz etmişdir ki, onlardan istifadə edərək mənfəətləri cəlb etsin, zərərləri özündən dəf etsin. Yaradılış dünyasının ən mürəkkəb və ən heyrətli varlığı olan insanın ehtiyacları sair varlıqların ehtiyaclarından daha artıqdır. Buna görə də onun daha artıq işgüzar fəaliyyətə ehtiyacı vardır ki, onun vasitəsilə özünün saysız-hesabsız ehtiyaclarını aradan qaldırsın. Təbii olaraq, təşkil etməli olduğu ailəsinin ehtiyaclarını da lazımınca təmin edə bilsin. İctimai və fitri din olan İslam həmin məsələləri nəzərə alaraq kəsbi, ticarət etməyi və ruzi qazanmağı vacib bilmişdir. Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və sələm buyurur, həyatı təmin etmək, məişət və güzaranı dolandırmaq üçün halal mal kəsb etmək hər bir müsəlman qadın və kişiyə vacibdir. Biharul Ənvar 23-cü cild, səhifə 6. İslam işsiz olan şəxslərə heç bir dəyər vermir. Peyğəmbəri Əkrəm bir kişini gördü. Onun qol gücü və bacarığı o həzrətə təcrübləndirdi. Sual etdi, o işləyirmi? Peyğəmbəri Əkrəmə mənfi cavab verildi və dedilər ki, o bekardır. Həzrət buyurdu, o mənim gözümdən düşdü. Yəni, Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin nəzərində işsiz adamın dəyəri yoxdur. İslam dinində hər kəs özünün səliqə və zövqünə uyğun olaraq mütəal Allahın insanın fikrinə saldığı bu qədər peşə və sənətlərdən birini seçməli və bu yolla öz ruhisini əldə etməli, cəmiyyətin müəyyən vəzifələrini öhdəsinə alaraq cəmiyyətin əsayişi üçün çalışmalıdır. İmam Cəfər Sadiq əleyhissalam özünün Hüşam adlı şagirdlərindən birinə buyurmuşdur. Müharibə vəziyyətində əskərlər bir-birinin qarşısında döyüşə durduğu və müharibə odu şölələndiyi bir vaxtda sən öz məişətini təmin etmək üçün lazım olan işgüzarlıqdan və iqtisadi vəzifələrdən əl çəkmə. Həmin şəraitdə belə iqtisadi səylərini davam etdir. Vəsailüşşiyə 4-cü cild, səhifə 101. İşsizliyin məzəmmət olunması. Qeyd olunanlardan aydındır ki, işgüzar fəaliyyətlər yaradılış aləminin insan qarşısına qoyduğu bir yoldur ki, bununla öz məişət xoşbətliyini əldə etsin. Əlbəttə, təbiət və xilqət məcrasından kənara çıxmaq çox az olsa belə insanın zərərinə tamam olacaq. Və belə olan surətdə onun həyatının əsasını təşkil edən işdən yayınmaq dünya və ahirət bədbəxtliyindən başqa bir nəticə verməyəcəkdir. İmam Kazım əleyhissalam buyurur, İşlərində süslük və yorğunluq izhar eləmə. Əks halda dünya və ahirətini əldən verərsən. Peyğəmbəri Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm bekarçılığa adət edən, öz məişət ehtiyaclarını başqasının üstünə atan şəxsləri lənətləmişdir. Müasir dövrdə ictimai və psixoloji araşdırmalar nəticəsində tam şəkildə aydın olmuşdur ki, ictimai və qanun pozuntularının əxlaqsızlığın böyük bir qisminin bekarlıq üzündən yarandığı məlum olmuşdur. Belə ki, bekarlıq cəmiyyətin iqtisadi və mədəni çarxını hərəkətdən saxlayır, cəmiyyətdə hər növ xurafata və əxlaqi tənəzzülə rəvac verir. Əkinçilik və onun mənfəətləri. Cəmiyyətin yeyinti məhsullarını təmin edən əkinçilik, malik olduğu əhəmiyyətinə görə insani peşə və sənətlərin ən gözəli və bəyənilənidir. Buna görə də İslamda bu peşəni seçməyə dair çoxlu təkidlər edilmişdir. İmam Cəfər Sadiq əleyhissalam buyurur, Qiyamət günü əkinçilərin məqamı hər bir məqamdan yüksəkdədir. İmam Baqir əleyhissalam buyurur, Heç bir iş əkinçilikdən daha yaxşı, heç bir şeyin faydası da əkinçilikdən daha ümumi deyildir. Çünki həm yaxşı, həm də pis əməl sahibi,
Otlayanlar, yəni heyvanlar və quşlar ondan istifadə edir və əkinciyə hal dili ilə dua edirlər. Peyğəmbər Əkrəm sallallahu aleyhi və sallam buyurur, Müsəlman bir ağac əksə, yaxud əkinçilik edib təbiəti yaşıllaşdırsa və cəmaat, quşlar, ot yiyən heyvanlar və insanlar ondan bəhrələnsə, onun sədəqə qədər əcri vardır. Müsəlmanların vəzifəsi budur ki, təbii qüvvələrdən mümkün qədər istifadə etsinlər. Hətta din rəhbərlərindən biri buyurur, əgər aləmin ömrünün sona çatması və günəş sisteminin bir-birinə qarışması vaxtı gəlib çatsa, sizdən birinin əlində bir ağac tingi olsa və onu əkməyə vaxtınız olarsa, onu əkin. Yəni, aləmin ömrünün sona çatması sizi bu şərif əməldən saxlamamalıdır. İmam Əli əleyhissəlam buyurur, Hər kəsin ixtiyarında su və torpaq, yəni təbii qüvvələr olsa və insani qüvvələrindən istifadə etməyib fəqirliklə dolansa, Allahın lənəti ona olsun. Biharul Ənvar 23-cü cild, səhifə 19 Özünə etimad Etiqadlar bölməsində dəfələrlə qeyd olunduğu kimi, İslamın ümumi proqramları bundan ibarətdir ki, insan Allahdan başqa heç bir şəxsə və heç bir nəyə pərəstiş etməsin. Alimlərin Rəbb olan Allahdan başqa heç kimin qarşısında əyilib təzim etməsin. Bütün insanlar pərverdigarın məxluqu olub, onun verdiyi ruzilərdən bəhrələnirlər. Heç kəsin digərlə üstünlüyü yoxdur, yalnız Allah dərgahına tərəf gedənlər üstün sayıla bilər. Heç bir müsəlman şəxs öz nəfsinə etimad etməli, mütəal Allahın ona verdiyi istiqlaliyyət nemətindən bəhrələnməli, ona əta etdiyi vasitələrdən istifadə edərək həyat yolunu keçməlidir hər bir müsəlman. O, başqalarına ümid bəsləməməli, hər gün Allah üçün bir şərik qoşmamalı və yeni-yeni bütlər düzəltməməlidir. Xidmətçi bilməlidir ki, xidmət etdiyi şəxsin yox, öz rozisini yeyir. O, bilməlidir ki, sahibkarın yaxud öz ərbabının müftə hədiyə etdiyi şeyləri deyil, öz zəhmət haqqından bəhrələnir. Hər qulluqçu bilməlidir ki, rəisin yaxud dövlətin əlaqədar təşkilatının yaxud cəmiyyətinin hədiyə və ehsanı deyil, öz zəhmət haqqını alır. Azad insan Allahdan başqasına ümid bəsləməməli, ondan başqasının qarşısına təzim etməməlidir. Əks halda, öz batinində bütpərəstlərin zahirdə malik olduqları alçaqlıq və qulsifətlilik kimi xüsusiyyətlərə malik olacaqdır. Bunu da xatırladırıq ki, insanın öz nəfsinə etimad etməsi dedikdə, məqsəd Allahdan qırılması və özünü hər növ həqiqi və təsirli arzu və istəklərin mənşəyi hesab etməsi deyil. Məqsəd budur ki, insan həyatında öz zati ləyaqətini işlətsin və başqalarının kömək edəcəyi ümidini gözləməsin.